رق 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 رحلی تیزه گردان اون طوله بی بو قادری رق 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 رحلی تیزه گردان رق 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 راه یکی زه گردان کیگه من کیگه رسو تانای دیر حودو حال دلیم بوگا دیر رق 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 راه یکی زه گردان
Продолжаем, друзья, для вас. Ура!
Aşk olsun, devam edirik dostlar, devam edirik. Ne güzel hanımdır, o benim canımdır. Ben onun xəstəsi, dəli ceylanımdır. Ne güzel hanımdır, o benim canımdır. Ben onun xəstəsi, dəli
Dişinə vurulmuşam, vurulmuşam. Nə belə qız sənə beni kədər, ömrü gələ xoş olmuşam, ömrü gələ xoş olmuşam. Bari
mübarek dediyim, mübarek dediyim. Devam edin, devam edin. Beyimiz böyle istiyor, devam edin. Bir iki dakika Elona Hanım çok özür istiyor. Beyimiz oturun meydanda. Dostlar, mən xüsusi olaraq sizi dəvət edəcəm meydana. Xüsusi olaraq bəyimizin bütün dostlarını meydana gətirəcəyik və onlar üçün gözəl musiqilər sözsüz səsləndirəcəyik. Heç narahat olmayın. Hələ siz də buradasınız, biz də buradayıq, amma indi